Selamun aleyküm. Deməli bizim bugünkü mövzumuz prostat vəzi haqqında biraz məlumat verək. Xəstəliklər haqqında, xalq tabiətində müalicəsi haqqında da bir ətraflı qeyd edək inşallah. Prostat vəzi təxminən şabalıda, şabal da iki cür adı, qəbələ şabalıdına. Bir var qəbələ şabalıdı, bir də var ki böyük şabalıdı. Məsələn Türkiyədə zətdə olur böyük şabalıdlar, yox, böyük yox. Qəbələ şabalıdı boyda olan bir orqandır. Deməli, buna kişilərin ikinci ürəyi də deyirlər. Yəni, kişi, ümumiyyətlə, mən bir həkiməm, praktik olaraq bizim xəstələrimiz həmişə olur. Xəstədə prostatla bağlı problem varsa bu kişidə, kişinin sanki elə bir həyatı sönür. Yəni, mənə şəxsən çox müraciət edən hallardan biri də prostatın iltihablaşmasıdır, prostatın hiperplaziyasıdır, böyüməsidir. Yəni bunlar bu böyüməsi də bir problem əmələ gətirir. Çünki bu mən bunların hamısını bir-bir deyəcəyəm. Deyim ki, prostatın hiperplaziyası prostatın böyüməsi və prostat ətrafında düyünlərin əmələ gəlməsidir. Prostatın özünün iltihabı da ola bilər. Bu halda bəzən prostat böyüməsə də, amma prostat nahiyəsində bir zoqquldudan, bir ağrıdan, belə deyək ki, bir komfortun pozulmasından xəstələr əziyyət çəkir. Buna deyirlər prostatit, yəni prostat vəzinin iltihabı. Bir də var ki, prostat vəzi ətrafında kalsinatlar yığılır. Və bu kalsinatlar imkan vermir ki, prostat daha vəzi daha çoxlu qanla təchiz olsun, qidalansın. Və bu kalsinatların da çoxalmasının qarşısını almaq lazımdır. Deməli, birinci növbədə başlayaq prostat ilə kalsinatların əmələ gəlməsi. Kalsinatlar kimdə əmələ gəlir? Kalsinatlar o insanlarda əmələ gəlir ki, o insanlar az hərəkət edir və çox oturur. Məsələn, bizim kabinetdə işləyən işçilər, ofis işçiləri, vəzifədə işçiləri, məmurlar, bunların hamısında prostat birinci növbədə prostat nahiyyəsində kalsinatlar daha çox yığılır. Mənim bu insanlara tövsiyəm odur ki, gündə bir saat yeyin-yeyin gəlsinlər. Əgər prostat vəzidə böyümə baş verməyibsə, at və yaxud da velosiped sürə bilərlər. Amma prostat vəzidə hiperplaziya baş verirsə, əgər böyüyübsə, nə at, nə də velosiped sürmək qəti şəkildə olmaz. Ancaq piyada gəzmək olar bu insanlara. İkinci tövsiyəm nədir? Həm prostatitdən, həm prostat vəzinin böyüməsindən, hiperplaziyasından əziyyət çəkən insanlara və həm də prostat vəzi ətrafında kalsinatlar əmələ gəlmişsə bu insanlara və tövsiyəm odur ki, gündə bir 10 dəqiqə qaz yerişi eləsinlər. Qaz yerişi bilirsin nədir? Əli qoyur boynun dalına belə. Sonra çömbəlir və çömbəli vəziyyətdə başlayır yeriməyə. Bu yeriş, yaxşı olar ki, 10 dəqiqə səhər, 10 dəqiqə axşam eləsinlər. Bu yerişin prostat vəziyyə həddindən çox faydası var. Çox faydası var. Yəni, prostatında ümumiyyətlə bütün hallarda prostatdan əziyyət çəkən insan varsa, mütləq bunu eləsin. Burada biz nə qazanırıq? Burada biz həmin bu yerişlə prostat vəzini yaxşı işlədirik. Və işləmən əzilmir, işlədirik. İşləməklə və prostatın da qanla təhsilatını yaxşılaşdırmaqla prostatda əmələ gələn bir çox xəstəlikləri biz bu halına müalicə eləyə bilərik. Yəni, bu bizim İlkin olaraq xəstəliklərə tövsiyəmizdir. Gündə bir saat gəzmək, qaz yerişi eləmək ilkin tövsiyəmizdir. Daha sonra nə edə bilərik? Və daha sonra artıq başlayırıq biz müalicələrimizə. Prostat vəzinin deməli, hiperplaziyası varsa, əgər böyüməsi varsa, ilkin müayinə kimi PSA deyilən analizdir. Analiz mütləq olunmalıdır. PSA nədir? PSA prostat vəzinin onkomarkeridir. Bəzən prostat vəzinin böyüməsi bədxəstəli şişlərə hesabına da ola bilər, bəzən xoşxəstəli şişlər də hesabına ola bilər. Xoşxəstəli şişlər hesabına olanda PSA az çoxalar. Məsələn, normal 2.5-dirsə, 4-5-ə qədər qalxa bilər. Bəzən 4-5-ə qədər qalxanda da pasiyentlər çoxsa stres keçirir ki, məndə bədxəstəli yox. Yəni, xoşxəstəli də 4-5-ə qədər qalxa bilər. Amma bədxəstəli də artıq daha çox qalxır, 15-20-yə, bəzən 100-ə qədər, 200-ə qədər qalxır. Yəni, İlkin vəziyyətdə PSA analizi olunmalıdır, bunu elətdirirlər və prostat vəzinin uzu elətdirirlər. Prostat vəzinin uzu elətdirində yaxşı olar ki, 1-2 litr su içəndən sonra elətdirində uzu əkimi daha yaxşı prostatı görür və daha yaxşı müayinə eləyə bilir.
Prostat vəzinin xəstəliyini dəqiqləşdirəndən sonra artıq müalicəsinə başlayır. Əgər PSA qalxıbsa və prostat hallar, prostat böyüyübsə, onda bir də nəzərinizə çatdırın ki, prostat vəzinin böyüməsi olanda xəstədə gecə sedyə getmələri çoxalır. Yəni, məsələn, elə xəstələrim var ki, mənim gecələr 10 dəfə sedyə çıxır. Təsəvvür edin, gecə 10 dəfə sedyə çıxma o demək ki, bu insan gecə yatmır. Gecə yatmırsa əziyyət çəkir. Səhər əsəbi olur, bütün günü yuxulu hal olur. Niyə bu gecə sidi getmələr çoxalar? Ona görə ki, prostat vəzinin hiperplaziyasına böyüyür prostat vəzi, bəzən həcmi 100 kuba qədər qalxır, normalda olmalıdır 25 kuba qədər. Və bu böyüməsi artıq prostat vəzi özü sidi kisəsinin dibində yerləşir. Yəni, sidi kisəsi bu boydadırsa, prostat vəzi bu boyda bunun dibində yerləşir. Və bunun həddindən çox böyüməsi artıq sidi kisəsinin içərisinə doğru belə qabardır. Və sidi artıq sidi kisəsinin belə deyək ki, belə dibində yox, yanlarında olur. Və bu da xəstə sidiyə çıxanda sidi kisəsindəki sidi tam boşalmır. Orada qalıq qalır. Və bu qalığın qalması, əgər nə qədər çox qalıq qalıbsa, xəstə bir o qədər gecələr az yatacaq, yəni tez-tez sidiyə gedəcək. Gedir sidiyə bir damcı, gəlir sidik doludur. Bir müddətdən sonra biraz da sidi yığılan kimi yenə gedir sidiyə çıxma istəyi əmələ gəlir və İnsan çox əziyyət çəkir. Bir də onu deyim ki, prostatdan əziyyət çəkən, prostat hiperplaziyasından daha çox əziyyət çəkən insanların qanında prostaglandinlər deyilən fermentlərin miqdarı çoxalır. Bu nə deməkdir? Bu o demək, bu çoxalanda insanda bir hüzur pozulur, bir dişlik pozulur. Yəni, prostat hiperplaziyası çox böyüyən insan kişilərə belə baxırsan, görsən ki, məsələn, otursan bir 2-3 adam, 5 adam söhbət edirsən, bu adama qıraqdan baxıb görsən ki, bu adam məsələn narahatdır, rahat otura bilmir, narahat oturur, içində bir təlatum var, içində bir narahatçılıq var. Yəni, kişilərə ikinci ürəkdir ad qoymaqda bir əsas da var ki, görsən ki, adam həqiqətən narahatdır. Mən belə halları da bəzən görəndə də deyirəm ki, get bir prostatı yoxlatdır. Bunun da miqdarı qalxır. Deməli, mən öz praktikamdan götürüm ki, İstər prostat vəzinin hiperplaziyasında, istər yüksəlmiş PSA-ların hamısında ən güclü təsir edən müalicə üsullarından biri həbəş qarazirəsidir. Çox gözəl təsir edir həbəş qarazirəsi. Qarazirənin birinci növbədə yaxşı təsir edir özü, ikinci növbədə yaxşı təsir edir yağı. Yaxşı olar ki, bu xəstələr 1 kilo, məsələn, prostat vəzi əgər çox böyüyübsə, tutalım ki, 100 kuba yaxın, 80 kub, 100 kub arasında çatıbsa əgər, 1 kilo qarazirə yağı alsınlar. Səhər-səhər duranda 3 çay qaşığını götürüb bu yağını yox, tozunu, toxumun özünü alsınlar. 1 kilo. Səhər-səhər bundan 3 çay qaşığı götürür, tökür kafemolkaya, üyüdür. Üyüdəndən sonra 1 çay qaşığını ağzı atır, üstdən 1 stəkan su içir. Yerdə qalan 2 çay qaşığını tökür, bir dənə salafan klonqaya vurur, saxlayır ki, içinə hava girməsin, oksidləşməsin. Və bunun birini gün orta, birini də axşam. Yeməkdən qabaq atır, alsın, üstdən su içir. Çox gözəl təsir edir. Prostat vəzinin, böyümüş prostat vəzinin həzmini də balacalaşdırır, sidə getmənin rahatlaşdırır və yüksəlmiş PSA-nı da aşağı salır. Elə xəstələr olur ki, biz buna qarazirəni təyin edirik, amma zəif təsir göstərir. Eləsi olur güclü təsir edir, eləsi olur zəif təsir göstərir. Onda zəif təsir göstərdəndə biz artıq müalicə üsulumuzu daha da genişləndiririk. Deməli, birinci qarazirəni təyin edirik. İkinci təsir edir prostat vəziyyə, çox yaxşı təsir edir dərman biçinəçində ud-hindi bitkisidir. Olduqca gözəl təsir edir. Məsələn, mənim rəhmətlik babam prostatdan əziyyət çəkirdi. Mən ona birinci qarazirə təyin elədim. Təxminən 25 gün qarazirə içəndən sonra elə bir dəyişiklik olmadı. Onda da çox 120, həzmi 120-ə qədər qalxmışdı. Ondan sonra ud-hindi təyin elədim. Artıq ud-hindi təyin edilən sonra kişi düzəldi. Yəni, xəstəlik get-gedə ağırlaşdıqca biz də müalicə üsullarımızı genişləndirməliyik. Deməli, ud-hindi tozundan təxminən bir öz tozundan alır, bir 600-700 qram. Qarazirənin içəndən 10 dəqiqə sonra ud-hindi tozunu bir çay qaşıq atır ağzına, üstdən də bir stəkan su içir. Və bu, yenə bir 15-20 gün müalicəni davam edir ikisi birlikdə. Əgər görsə ki, xəstə daha çox əziyyət çəkir, sidə getmədən əziyyət çəkir, tez-tez yenə sidə getmələr var, onda biz bu xəstəyə əlavə olaraq kömək kimin
sidik qovucu təyin edirik. Sidik qovuculardan birini təyin edə bilərik, məsələn, qatır quyruğu. Qatır quyruğu 500 qram alır, 2 xörək qaşığı, 3 stəkan suda dəmləyir, gündə 3 dəfə yeməkdən yarım saat əvvəl bundan 1 stəkan içir. Deməli, birinci qarazirəni içir, 10 dəqiqədən sonra ud hindini içir, 10 dəqiqədən sonra qatır quyruğunu içir. Bu üçü, deyərdim ki, xəstələrin çoxusunda çox gözəl effektiv təsir göstərir. Amma əlavə olaraq biz nə edə bilərik? Əlavə olaraq büzdün nahiyəsindən, tuşlar buna quyruq soxum deyir, büzdük deməli, onurğanın son nöqtəsi. Bu nahiyələrdən bir 2-3 ədəd hicam elətdiririk. Nə qədər o hissələrdən hardan tutursa, oradan hicam eləmək prostat vəzinin qanla təchizatını da yaxşılaşdırır, iltihabını da götürür. Prostat vəzi ətraflarına zəli qoyulması çox gözəl təsir eləyir. Deməli, həftədə 6 ədəd, ümumən bir 42-48 ədəd biz zəlini prostat nahiyyəsinə qoya qudura bilərik. Prostatın iltihabında, prostatın zəifləməsində yaxşı təsir eləyir, müalicə üsullarından biridir. Deməli, bir də sayım deməli, qarazirə təyin edirik, ulhindi təyin edirik, qatır quyruğu təyin edirik, büzdüm nahiyyəsindən hizama təyin edirik və prostat nahiyyəsindən zəli təyin, müalicəsi təyin edirik. Və bunların da 5-indən də əlavə, görsək ki, yenə də əlavə olaraq xəstədə yenə hallar baş verirsə, əziyyət halları baş verirsə, əlavə olaraq biz propolis xəstəyə təyin edirik. Propolisin, deyərdim ki, sulu propolis indi istehsal olunur. Sulu propolisdən təxminən bir 500 qram alır, gündə 3 dəfə, yenə də yeməkdən əvvəl bundan bir orta xörək qaşığı içir, qutarana qədər. Biz burada prostat vəzinin xoş xəstəli şişlərinin tam müalicəsini demək olar ki, hamısını dedik. Sağ olun, Allahım, köməyiniz olsun, amin.